Şah Gəldiyevə ailə söhbət qızı. Yanvarın 7-sində anadan olmuşam. Təvəllüdüm 69. Azər Mirzəyev mənim başıma oyun gətirir. Məni evimdən, kəndimdən məni qovub. Mənə deyir ki, burada yaşama, yaşadın səni öndürərəm. Çünki ondan penzil aparatından şikayət eləmişdim ondan. Hilkan Milli Parkda qırıntı, material çəkilirdi. Ona görə də mənə şər beytanla mənim başıma oyun gətirdi. Mənə hədə qorxu gəlir. Məndən şikayət deyir ki, elədin səni içəri atdıraram. Ayın 11-də mənim məhkəməmdir. Mənim şər beytanla, mənim xolqanlıqla mənim təsir təxsirləyiblər. Şöbədə mənim içəri atıblar. Mən sizdən xayiş edirəm, hörmətli prezidentim. Sizdən xayiş edirəm, mənə kömək eləyin. İki balam var. Balalarımı sahibsiz qoymayın. Mən sizdən, hörmətli Daxili İşlər Naziri, sizdən xayiş edirəm. Hörmətli prokuror, sizdən xayiş edirəm. Mənə kömək eləyin. Mənə hədə qorxu gəlirlər, mənə hədəliyirlər. Məni şər beytanla içəri atırlar. Dedi ki, çünki məndən şikayət eləmişsən. Mən öz var yoxumu tökərəm, səni içəri ataram. Sizdən xayiş edirəm. Hörmətli prezident, mənə kömək elə. Mən pis gündəyəm. Məni hər saatda, hər dəqiqədə öndürən mənim uşaqlarım başıma oyun gətirərlər. Mənim uşaqlarım sahibsiz qalır. Sizdən xahiş edirəm, mənə kömək eləyin. Mən sizin vətəndaşınızam. Mən burada neyiniyim? Mən başıma oyun gətirirəm. Mən özüm bilmirəm, mən neyiniyim? Neyiniyim axı? Mən bir kasıb insanam. Mən başıma bu oyunu gətirirlər. Mənim məhkəmədə hədə qorxu gəldi mənə. Deyir ki, mən səndən al çəkimərəm. Çünki mən şikayət eləmişsən. Get, mənə deyir ki, get prezidentə, get nazirliyə, teleqrama vur ki, deyir ki, mən ona şər atmışam. Mən ona şər atmamışam. Mən düzgün nədir? Mən hökumətə, prezidentə müraciət eləmişəm. Çünki onlar mənə şər beytanla mənə hədələyirlər. Mən sizdən xahiş edirəm. Yolda hörmətli prezident, mənə kömək elə. Daxili İşlər Naziri, mənə kömək elə. Baş prokuror, məndən kömək elə. Mən sizdən kömək istəyirəm. Mənim təhlükəmi qoruyun. Mənim, bax, hər dəqiqədə məni öndürə bilərlər. Mənim uşaqların başına oyun gətirə bilərlər. Mən sizdən xahiş edirəm, mənə kömək elə. Mən dayı yaşamayı da istəmirəm. Mənə şər beytanda. Məndən xolqan çıxar. Mən xolqan çıxar. Mən iki uşaq anasıyam. Məndən xolqan çıxar. Mənə xolqanlıq maddəsini veriblər. Mən sizdən xahiş edirəm. Mən dözə bilmirəm. Evimdə yaşaya bilmirəm. Orda məni qovublar. Gəlmişəm burada kilə yaşayıram. Kilən işi Bakıda yaşayıram. Mən sizdən xahiş edirəm. Elə bil məni küçələrə, mən küçələrə düşmüşəm. Mən sizin vətəndaşınızam. Mənə kömək eləyin. Mən sizdən xahiş edirəm. Çox-çox xahiş edirəm. Mən pis vəziyyətdəyəm. Mən anayam. Mən sizdən xahiş edirəm. Mənim günahım nədir? Mənim xolqanlıqla maddə qoyulur üstümüzə. Məni içəri atmaq istəyirlər. Çünki mən sizə şikayət etdiyimə görə. Sizdən xahiş edirəm, yoldaş prezident. Mənə kömək elə. Məni apardılar, mənim pəncərəmi sandırdılar. Mən polislərdən kömək istədim. Mən zəng vurdum, məni götürdülər polis maşınına, apardılar gecə məni içəri atdılar. Mənə bir sütka verdilər, mənə səhərlisi, mənə verdilər kağızlara, sənətlərə imza atmaya. Hədə qorxu nədir, danışdın səni yenə də içəri ataram. Məni döydülər, məni pilləkandan təpiqlə döydülər. Mən sizdən xahişləm, mənim günahım nədir? Məndən xolqan çıxar, mən getmişəm. Nazirliyin işçisindən danışmışam ayın 13-də. Ağa bala, İlham Məmmədovnə saat ayın 13-də danışmışam. Mənə deyib ki, get Hilkan Milli Parkda, bizim nümayəndə oradadır. Ağa bala müəllim Hilkan Milli Parkdadır, get onunla danış. Mən getmişəm dərdimi danışmaya ona. Məni döyüblər, məni çırpıblər. Azər Mirzəyev məni döyüb. Kişiyev Ramim, Bünyatov Ramazan məni pilləkəndən atmaq istəyirdi. Onu Mikailov Sayil məni döydü, məni döydülər, mən getmişəm. Orada məni xəstəxanaya, 10 gün xəstəxanada yatmışam. Yenə də mənim üstümə xolqanlıq maddəsini qoyurlar. Öz maddələri götürüblər üstünüzdə, onlar imkanlıdırlar. Mənim üstümə qoyurlar, xolqanlıq maddəsini qoyurlar. Mən iki uşaq anasıyam, mən öz qanunu bilirəm. Mən elə iş həyatda görmərəm. Mən getim, haradakı xolqanlıq eləyim. Mən onu görüm, eləmərəm.
Mən sizdən xahiş edirəm, yoldaş, hörmətli Berenzent. Mən sizə, Mühriban xanım, mən sizdən xahiş edirəm. Mənə kömək eləyin, mənə kömək, əlinizi göstərin, mənə yardım eləyin, mənə kömək eləyin. Bunların əlində məni qutarın. Çünki iki balam babaldır, iki balam sahibsiz qalır. Yoldaşım xəstədir, biz xəstəliyi var onda. Xəstədir, mənə kömək eləyin. Mən sizə yalvarıram, mənə kömək eləyin. Böyük, bax, sabah mənim başımı, məni öndürdülər, mənim uşağımın başına oyun gəldi. Mən təhlükə altındayım, mənə təhlükə ilə qoruyun, mənə təhlükə yaradın mənim üçün. Sizdən xahiş edirəm, çox-çox xahiş edirəm. Kim təhlükə yaradır? Mənim üçün Azər Mirzəyi təhlükə yaradın mənim üçün. Məni hədəliyir ki, mən səni öndürərik, sənin uşaqlarını sahibsiz qoyarıq. Çünki ondan şikayət eləmişəm. Mən prezident aparatına şikayət eləmişəm onda. Onda məndən əl çəkmir. Bu insan məndən əl çəkmir. Mənim başıma bir on gəlsə, mənim uşağımın başıma, yoldaşımın başına bir on gəlsə, çünki Azər Mirzəyev eləyib. Azər Mirzəyev onun sahibidir. O eləyib, mənim üçün təşkil eləyib bunları. Sizdən xahiş edirəm. Mən Şahkəldi Mirzə. 1967-ci ildə anadan olmuşam. 50 yaşım var. Deməli, sizdən xahiş edirəm. Hörmətli prezident, hörmətli Mehriban xanım, Daxili İşlər Nazirindən xahiş edirəm. Respublika prokurorundan xahiş edirəm. Bizim təhlükəsizliyimizi qoruyasınız. Deməli, Hirkan Milli Parkında öz başınalıq, rayonda polisdə öz başınalıq. Demək olar ki, qanuna riayət edən yoxdur. Yoldaşımı orada şöbədə döyüblər, təpirliyiblər, içəri atıblar. Azər Mirzəyev deməli, bunun nə deyirsə, polis onu eləyir. İmkanlıdırlar. Bizə vaxt verdilər, biz sütqaya, rayona tərk eləməliyik. İki uşağımı, yoldaşımı götürüb gəlib Bakıda, 6 aydır küçələrdə yaşayırıq. Tərk eləməsək. Bizə tərk eləməsək əgər, deməli rayonu, bizi öldürməklə bizi hədələdilər. Biz də uşaq. Azər Mirzəyev. Nəzirisi? Bizə dedi ki, əgər rayonu tərk eləməsəniz, sizin başınıza oyun gətirərəm. Gedib Bakıda əgər bir şikayət eləsəniz, başınıza pis işlər gələ bilər. Bəli, sizdən xahiş edirik. Bizdə Bizim təhlükəsizliyimizi Respublika prokurorunda hər kəsdən, prezidentdən, Mehriban xanımdan xahiş edirik, bizim təhlükəsizliyimizi təmin edərsiniz. Əgər uşaqların başına, yoldaşımın başına bir iş gəlsə, deməli, bunun başında Azər Mirzəyev durur. Məni Hülkan Milli Parkda, Hülkan Milli Parkda məni döyürlər, yoldaş prezident. Çünki 10 gün xəstəxanada mənim ölüm. Ölüm meydimi aparıblar xəstəxanada. 10 gün xəstəxanada yatmışam. Bax, məndən əl çəkmirlər. Bu da mənim xəstəxana kağızım. Bu kağızım ola-ola orada yata-yata. Məni çar beytanına hədəliyirlər. Mənə xulqalıq maddasını verirlər. Çünki mənim içəri, mənim məhkəməm deyə ayın 11-də məni içəri atırlar. Mən sizdən xahiş edirəm. Xahiş edirəm sizdən. Mən şəkillərimi də çəkdim pis gündə, sütün əkib mənə kağız vermir, çünki saxlayıb özündən, ortaya çıxartmır. Mənim sütün həkimdə olan kağızla sənədlərimi ortaya çıxartmırlar, mənim həkim kağızımı ortaya çıxartmırlar, mənim şahidimi ortaya çıxartmırlar, hədə qorxu gəlirlər mənim şahidimə, ortaya çıxalmırlar, özləri. Hilkan Milli Parkında əzizçiləri 11 nəfər şahid gətirib mənim üzümə durub. Niyə durdururlar ki, mən perinciz aparatına şikayət eləmişəm. Hilkan Milli Parkda qırıntı, ərazidə qırıntı baş verir, material çəkirlər. Ona görə də mənə hədə qorxu ilə deyir ki, mən səndən əl çəkmərəm. Mən çünki Lənkəran rayonu tərk eləmişəm. Gəlmişəm, Bakı küçələrdə yaşayıram.
Az susuz yaşıyorum iki balamla. Balamla ben manici hayatımdan bezmişim. Ben sizden kömək istiyorum. Ben sizden kömək istiyorum Mehriban Hanım. Ben anayam. Bana kömək edin. Benim uşaqlarım, evladlarım babaldı. Çünkü bana hala qorxu gəlirlər. Benim təhlükəmi qoruyun. Sizden xahiş edirəm çox çox. Sizden xahiş edirəm. Daha imkanda şikayet yerim yoxdur. Bu benim şəkillərimdir. Məni döyən şəkillərimdir.